İki ölkə arasında sərhədlərin delimitasiyası üçün 1991-ci il Almatı bəyannaməsinə əsaslanan Ermənistan və Azərbaycan arasında razılaşmanı alqışlayırıq. Bunu Avropa İttifaqı Şurasının prezidenti Şarl Mişel X sosial şəbəkə hesabında yazıb, o həmçinin qeyd edib ki, hər bir ölkənin ərazi bütövlüyünün bir mənalı tanınmasına əsaslanan sərhədlərin delimitasiyası Brüsseldə də müzakirələrin əsas elementinə çevrilib və bütün regionun sülh yolu ilə açılması istiqamətində mühüm addım olacaq.